da deyirəm ki, xeyr, xeyr, polis, zəhmət olmasa, mənim polis əməkdəşim. Bəli, mən polis əməkdəşim, çəkələm. Bu məhkəmə qaldı. Məhkəmə müstəqildir. Məhkəmə müstəqildir. Zəhmət olmasa, cənab polis zalı tərk edəm. Məhkəmə müstəqildir. Mən çəkirəm informasiyanı. Bilmirəm, mən vətəndaşam, konstitusiyanın 50-ci maddəsi var. Mən çəkirəm də imtina edirəm də. Yox, Ağbaş məhkəməsi, Ağbaşın digər bir başqa bir polisi bir qondarma mənə məhkəmə qurula bilməz. Bura Dağlıq Qarabağdır, mən də Şahbuz Qulu yer deyirəm. Zəhmət olmasa tərk edəm. Ay qardaş, zəhmət olmasa təhvil verir. Xeyr, təhvil verir. Elə bir harda görürsən ki, yaxşı, harda, hansı qanunla görsə təhvil verir. Konstitusiya ilə, məhkəmə hüquq şurası ilə, Ali Məhkəmənin qərarını mənə göstər. Konstitusiya Məhkəməsinin qərarını göstər, telefonumu sənə verir. Göstər. Yox, başa düşürəm də siz başa düşmürsünüz. Göstərin verir. Harda görürsən, sən başqa kimsə görürsən, gələ burada telefonu. Başqa çəkilir ki, bu prosesdə iştirak eləyən məni polis xüsusiyyətdən qaçırır. Sən prosesdə iştirak eləyən. Bu günlərimdə mən bunu çəkirəm. Göstərin verir. Möhtərəm hakim, Ağdaş rayonunun sədrisiniz, məhkəmə sədrisiniz. Zəhmət olmasa göstərin, mən də sizə bu telefonumu təhvil verim. Qanun var. Varsa verim də, sakit durmuşsunuz, xahiş edirəm. İcazə yoxdursa deyin ki, yoxdur. Falan qanunla göstərilir, təsdiq olunur, mən də verim. Yoxdur, cinayət prosedur. Xeyr, mən yaxşı bilirəm. Konstitusiya Məhkəməsinin qərarı da bilirəm, Ali Məhkəmənin qərarı da bilirəm. Hörmətli katib, zəhmət olmasa icazə verin, mən də fikrimi bildirim. Konstitusiyamızda belə bir qərar yoxdur. İnformasiya azadlığı haqqında konstitusiyamıza 50-ci maddəsi tövsiyə olunur ki, hətta Avropa Parlamenti ilə, Avropa İnsan Hüquqları Konvensiyasının 10-cu maddəsi ilə biz çəkə bilərik, amma məmur, vətəndaş ola bilməz. Bu biz çəkə bilərik. Mən demək ki, çəkməkdə azadam. Baxın, təcrüb göstərsə məhkəmə sədri təcrüb göstərə bilərdi. Məhkəməyə hakimliyi eləyən cənab Famil Nəsibov təcrüb göstərə bilərdi. Ona nə ehtiyac var? Ehtiyacım odur ki, mən məlumat azadlığıdır. Bunu göndərəcəm digər internet resurslarına paylaşacağam ki, möhtərəm. Baxın, zor tədbiq edir. Əziz dostlar, Famil Nəsibov mənə zor tədbiq edir. Ver mənə. Ver mənə. Baxın, təcrüb göstərirəm. Famil Nəsibovun təəllüatı ilə təcrüb göstərirəm. Baxın, bax gör, nə qərar alırsan. Ver mənə. Maraq. Ver mənə.